Akşamımız xeyir, hörmətli media nümayəndələri, Müdafiə Nazirliyinin son sutka ərzində olan məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində düşmən bölmələri cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusunun mövqələrini Tərtər, Goranboy daxil olmaqla bir sıra yaşayış məntəqələrimizi, o cümlədən Ermənistanın Bert, Çəmbərək və Vardenis rayonları istiqamətindən Tovuz, Gədəbəy və Daşkəsəndə yerləşən mövqələrimizi müxtəlif atıcı silahlar, top və minatanlardan atəşə tutub. Əsasən cəbhənin Ağdərə, Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində gedən döyüş əməliyyatlarında düşmən bölmələri şəxsi heyət və texnika sarıdan itkilər verərək geriyə çəkilməyə məcbur edilib. Ordumuzun Ağdam və Ağdərə istiqamətlərində pusquya salmaqla və atəş zərbələri ilə düşmənin hərbi kolonunu, artilleriya bateriyasını və sursat ambarını darmadağın edib. Düşmənin komandir heyəti daxil olmaqla xeyli sayda canlı qüvvəsi, bir rabitə avtomobili, sursatla dolu 2 ədəd kamaz maşını, qoşqusunda top olan 3 ədəd Ural maşını, xeyli sayda digər sursat və artilleriya qurğuları məhv edilib. Tərtərin işğal olunmuş Göyark kəndinin ərazisindəki düşmənin minatan heyəti ordumuzun dəqiq atəşi ilə məhv edilib. Cəbhənin Ağdərə istiqamətində gedən döyüşlərdə canlı qüvvə və döyüş texnikası sarıdan xeyli itki verən düşmən bu itkilərin yerini doldura bilmir. Bölmələrdə ərzaq, hərbi əmlak, döyüş sursatı və yanacaq çatışmır. Bölmələrin idarə olunmasında problemlər var. Qubadlı Laçın istiqamətində gedən döyüşlərdə ordumuzun zərbələrinə tab gətirə bilməyən düşmən mövqələri ataraq qaçıb. Ermənistandan gətirilən 556-cı və 522-ci motorcu alayların intizamsız və təcrübəsiz şəxsi heyətin verilən əmr və tapşırıqlara qarşı çıxaraq göstərilən hədlərə çıxmaqdan imtina edib. Ali Baş Komandanımızın əmri ilə Azərbaycan əskəri düşmənin 30 il müddətində işğal edilmiş ərazilərdə tikdiyi istehkam manilərini yarır, qurduğu pusquları dağıdır və hədəfə yaxınlaşır. Əks hücum əməliyyatında ordumuzun qarşısında duran əsas tapşırıq çətin relyef və iqlim şəraitində mütəşəkkil qaydada irəliləmək və dünyanın bəlkə də ən militarizə edilmiş ərazisini, işğal altında olan torpaqlarımızı cinayətkar ordu qruplaşmasından xilas etməkdir. Hazırda Azərbaycan ordusunun qarşısında təkcə Ermənistan silahlı qüvvələrinin bölmələri deyil, həm də xaricdən cəlb edilmiş xeyli sayda muzlu və əcnəbi terrorçu döyüşçülər də var. Əldə edilən kəşfiyyat məlumatlarına görə bu döyüşçülər erməni əsilli müxtəlif ölkə vətəndaşlardır. Ermənistanın hərbi siyasi rəhbərliyi hiləgərcəsinə onları qabağa, faktiki olaraq ölmə verməklə bu əcnəblərin Azərbaycan tərəfindən döyüşlərə cəlb edildiyinə dair iftiralar atır, onların meyitlərinə də sahib çıxmır. Əcnəblərin belə ərazilərdə kifayət qədər döyüş təcrübəsi olmadığına görə və dil probleminə görə onların qarşılıqlı fəaliyyətinin təşkilində ciddi problemlər yaranır. Pərakəndə şəkildə fəaliyyət göstərən bu qruplaşmaların Azərbaycan ordusu ilə döyüşə girməkdən imtina etmələrinə dair məlumatlar var. Əcnəbi döyüşçülər də Ermənistanın hərbi siyasi rəhbərliyinin tələsinə düşdüklərinə dərk etməli, dərhal silahı yerə qoymalıdır. Ali Baş Komandanımızın rəhbərliyi ilə uzun müddətdir bu günə hazırlaşan, təlimdə tər tökən Azərbaycan əskəri bu gün döyüşdə zəfər qazanır. Qələbə bizimlədir. Sağ olun.